Onun mədəniyyət və incəsənətə diqqəti danılmaz faktdır. Bu diqqət isə sevgidən qaynaqlanırdı. Mədəniyyətə böyük məhəbbət bəsləyirdi Ulu Öndər Heydər Əliyev. Ona görə də bu sahədə xidmətləri olanlara xüsusi həssaslıqla yanaşırdı. Hər kəs onun qayğısı ilə əhatə olunmuşdu. Bu sevgi və diqqətdən mədəniyyət xadimlərinin hamısına bir pay düşmüşdü. Azərbaycan mədəniyyətinin inkişafına töhfə verənlər isə onun dəyərliləri idi. Özü isə Azərbaycan xalqının dəyərlisi oldu. Ötən həftə ümummilli lider Heydər Əliyevin anadan olmasına 100 illik yubileyinə həsr olunan Böyük Sənət Hamisi sənətli filminin və Danışan Əllər sərgisinin təqdimatı oldu. Əllər möcüzələr yaradır. Zəngin təxəyyül, böyük istedad, qeyri-adi yaradıcılıq manierası birləşəndə isə əllər sözsüz danışmağa başlayır. Gənc heykəltaraşlar Namiq Hüseynov və Kənan Əliyev danışan əllərin heykəlini yaradıb. O əllər ki, mədəniyyətimizi zənginləşdirərək onun xəzinəsinə əvəzsiz töhfələr bəxş ediblər. Bu xidmətlərdə isə təbii ki, milli mədəniyyətin böyük hamisi Heydər Əliyev imzası var. Bir növ ləhənin yaranmasının elə səbəbkardır cənab prezidenti, onun o efirdə işlətdiyi dəmir yumruq bu müharibə rəfəsində yaranmış bir layihədir və artıq başladıq biz bu layihəyə. Hərbiçilərimiz, ziyalılarımız, idmançılarımız, bizim çempionlarımız, Azərbaycana yaxın ölkələrin məşhur insanlarının burada əlləri var. Sadəcə bu sərgi Ulu Öndərə həsr olduğuna görə artıq Ulu Öndərlə görüşmüş, onun imzası ilə fəxrlər almış insanların əlləri buradadır. Danışan Əllər layihəsində görkəmli rəssamlarımızın, tanınmış ədəbiyyat nümayəndələrinin, məşhur musiqiçilərin xüsusi texnikası ilə işlənmiş əl heykəllərini görmək mümkündür. Fəxr edirəm ki, mən bu layihədə varam, Danışan Əllər layihəsində. Bu il ümumiyyətlə bizim üçün çox uğurlu ildir. Bizim ulu öndərimizin 100 illiyi münasibəti ilə, bax görürsünüz Danışan Əllər, sonra 100 tar ifası var, yeni gəlmişik. Füzuli gününə həsr olmuş 100 tar layihəsində də iştirak elədim, orada da vardım. Və gəldim əllərimi seyredeyim, burada baxım əllərimə. Müxtəlif sənət sahələrini təmsil edən insanların əllərinin əks olunduğu nümunələr bizə onların yaradıcılıq dünyasının cizgilərini görmək, hiss etmək imkanı yaradır. Ulu Öndərin 100 illiyi ilə əlaqədar çox tədbirlər keçirir və bu qeyri-adi sərgi də bilavasitə Namiq qardaşım təşkil edib. Bir təsəvvür edin ki, dünyada mən belə bir sərgiyə rast gəlməmişəm ki, Ulu Öndərlə kim görüşürsə, onunla nə tərbiyələr, görüşlərdə tərbiyələr olursa, onlar da əl verirsə, o əlləri bugün nümayiş elətdirirlər. Mən çox xoşbaxtam ki, Ulu Öndərlə görüşmüşəm tamaşalarda, filmlərdə. Çox qəşəng belə bir proyekt hazırlandı, gələcəkli olsun, axarlı olsun, çox gözəl sənətkarların burada əlləri var, böyük qürur hissi keçirdirəm. Tədbirdə həmçinin Azərbaycan Diasporuna Dəstək Fondunun maliyyə dəstəyi ilə Azərbaycan və İngiliz dilində Ulu Öndərin sevdiyi musiqilərinin söz və notlarından ibarət kitabın təqdimatı da oldu. Diaspora Komitəsinin dəstəyi ilə Bünlər Milli Konservatoriyada Danışan Əllər adlı bir sərgi keçirildi. Bunlar hamısı Ulu Öndərin 100 illiyinə həsr olunmuş bir tədbirdir və bura dəvət olunmuş qonaqlar hamısı Ulu Öndərin mədəniyyətə olan xidmətini, onun nümayəndələrinə olan münasibəti haqda öz xatirələrini bölüşdülər. Tədbir çox vacib idi, gənclər üçün çox önəmlidir. Düşünürəm ki, belə tədbirlərin keçirilməsi gənclərimiz üçün çox lazımlıdır. Hüseyin Cavidi 1982-ci ildə uzaq Sibirdən Azərbaycana qaytardı. Tədbirin qonaqları Böyük Sənət Hamisi adlı sənədli filmə də baxdılar. Ekran işində Ulu Öndərin sənətə olan bağlılığın dərin kökləri, mədəniyyət və incəsənətə olan sevgisi və qayğısı, həmçinin Azərbaycan heykəltaraşlığının zəngin tarixi və özünə məxsus ənənələri də əks olunur. Yuvarlaq il dönümü böyük yubileyi yalnız Azərbaycan səviyyəsində keçirilməsi. Film artıq 6 ildə yaxın ərsəyə gəldi və bu ilə yanvar ayından başladı çəkilişlərə. Bir çox dövlət arxivlərindən istifadə etdiyi materiallardan gördüyünüz kimi Ömər Eldarov, Fərhad Xəlilov, Rəfai Hüseynov, Teymur Rzayev bu filmdə bir çox dahil şəxsiyyətlərimiz film haqqında müsahibə vermişdilər. Qeyd edək ki, filmin ingilis dilinə tərcümə edilərək ölkə xaricində nümayişdə nəzərdə tutulub. Vüsal Əvəməzzadə, Kamran İsayev, Sevgəli Zadə, həftənin yekunu üçün.